Salam, Muhabbe Xəbərlər verilişini saat 15.00 için olan Azərbaycan dili buraxılışı efirdədir. Stüdyada sizin için Nino Paşayeva işləyir. Bugün Gürcü nümayəndə heyətinin Macaristan'a səfərinin sonuncu günüdür. İktidar komandanın liderleri ölkənin vice başnaziri ilə görüşüblər. Müzakirə çərçivəsində Gürcüstan'a Avropa İttifaqı namizəd statusunun verilməsi ilə bağlı Macaristan'ın dəstəyi bir daha aydın şəkildə təsdiqləndi. Gürcü nümayəndə heyəti bugün Budapeştdə Milli Ansambliyada görüşdə daxil olmaqla daha iki görüş planlaşdırıb. Avropa İttifaqının rəsmi qərarının açıqlanmasına düz bir həftə qalıb. Gürcüstana namizəd statusunun verilməsi ilə bağlı həm iqtidar komandasının, həm də müxalifətin müsbət gözləntiləri var. Onların fikrincə, Avropa Komissiyasının qəbul etdiyi tövsiyə dəyişməyəcək və Gürcüstan namizəd statusunu alacaq. İqtidarın əleyhdarları müsbət qərarın yalnız Gürcüstan əhalisinin məziyyəti olduğunu hesab edirlər. Mikameliya Milli Hərəkatdan ayrılarak yeni partiya yaradır və artık onun üzerinde işlemeye başlayıb. Onun açıklamasına göre Milli Hərəkat qeyri-rəsmi idarəçiliyi, pərdə arxası təsirleri və fərqli fikirlərə qarşı təqibləri siyasi standarta çevirib və bu səbəbdən müvafiq qərar qəbul edib. Bundan əvvəl Kaspi, Xobi, Batumi, Zugdidi və Çiyatura regional təşkilatlarının üzvləri Milli Hərəkatı tərk ediblər. Son 4 gündə 70-ə yaxın üzv partiya tərk edib ki, bu da onların izahatına görə hazır ki, rəhbərliyin məsuliyyətsiz qərarlarının nəticəsidir. Partiyanın hazır ki, rəhbərliyini Kameliyanın gedişini bəyənir və bununla partiyanın təlatümlərinə son qoyulacağını hesab edir. Parlament əksəriyyəti isə partiyanın faktiki olaraq parçalandığını və Milli Hərəkatın 2024-cü ilin seçkilərinin minimal reytinglə qarşılayacağını düşünür. Partiyaların maliyyələşdirilməsi ilə bağlı qanunvericilik paketinin gələn həftə 3 dinləmədə də qəbul ediləcəyi gözlənilir. Müzakirə sürətləndirilmiş şəkildə aparılır. Gürcü Arzusunun hazırladığı qanun layihəsi dünən Hüquq Məsələləri Komitəsində müzakirə olunub. Dəyişikliklərə əsasən hüquqi şəxslərin siyasi partiyaların maliyyələşdirilməsi qadağandır. Bununla yanaşı il ərzində partiyanın xərclədiyi vəsait ümumi daxili məhsula nisbətən 0,1%-100% azalır. Komitənin iclası aslında müxalifətin böyük bir hissəsi iştirak etməyib. Azərbaycan Respublikası Prezidentinin Administrasiyası və Ermənistan Respublikası Başnazirinin aparatı regionda sülhə nail olmaq üçün tarixi imkanın olduğu barədə birgə bəyanat yayıb. Hər iki ölkə münasibətlərin normallaşdırmaq, suverenlik və ərazi bütövlüyü prinsiplərinə hörmət əsasında sülh sazişinə nail olmaq niyyətini bir daha təsdiq edir deyə bəyanatda qeyd olunub. Bəyanata əsasən danışıqlar nəticəsində iki dövlət arasında etimadın möhkəmləndirilməsi üçün mühüm addımların atılmasına dair razılıq əldə olunub. Xoş məramlı addım olaraq Azərbaycan Respublikası 32 erməni hərbçini, Ermənistansa 2 azərbaycanlı hərbçini azad edir. Qəzza zolağının cənubunda intensiv döyüşlər davam edir. İsrail Müdafiə Qüvvələrinin açıqlamasına görə İsrailin Nazirlər Kabinetinin üzvünün oğlu Qəzzada döyüşlər zamanı öldürülüb. İsrailin yaxın günlərdə Kerem Şalom sərhəd keçid məntəqəsini yenidən açacağına dair bəyanatını və bunun Qəzza zolağına həyati vacib humanitar yardımın çatdırılmasına kömək edəcəyini BMT müsbət qarşılayır. Bununla yanaşı ABŞ Prezidenti İsrailin Başnaziri ilə danışıqlar zamanı İsrail mülki əhalini müdafiə etməyə çağırdığını təkrarlayıb. İsrail və Həmas humanitar fasilə ilə bağlı yeni razılaşmaya yaxın deyillər. Bu barədə Ağ Evin sözçüsü John Kirby bildirib. Onun sözlərinə əsasən hazırda girovların qaytarılması ilə bağlı heç bir yenilik yoxdur. Biz hələ də girovlar haqqında daha çox məlumat almağa çalışırıq. Girovların haqqında bəzi məlumatlar var, lakin onların geri qaytarılması ilə bağlı heç bir xəbər yoxdur, deyə John Kirby bildirib. İran Prezidenti İbrahim Rəisi Moskvada Vladimir Putinlə danışıqlar başlamazdan əvvəl Qəzzadakı vəziyyəti soyqırım adlandırıb. İbrahim Rəisi yaxın şərqdəki xüsusən də Fələstin ərazilərində mövcud vəziyyətin müzakirə edilməsinin olduqca mühüm olduğunu bildirib. Fələstində və Qəzzada baş verənlər əlbəttə ki, soyqırımdır və insanlığa qarşı cinayətdir, deyə İbrahim Rəisi bildirib. Birləşmiş Ərəb Əmirlikləri və Səudiyyə Ərəbistanına səfərindən sonra Vladimir Putin Kremldə İran Prezidenti
prezidentini qəbul edib. Görüşdə Ukraynada eləcə də Qəzzada cari müharibə Rusiya ilə neft ixrac edən ölkələr təşkilatının neftin qiymətini artırmaq səyləri müzakirə edilib. Macaristan'ın başnaziri Fransa'ya səfər edib. Emmanuel Macron'la görüşdə o Ukrayna'ya dəstək, İsrail-Həmas müharibəsi və Avropa İttifaqı ilə bağlı məsələləri müzakirə edəcək. Bundan əvvəl Fransa prezidenti bildirib ki, o Macaristan'ın başnazirinin Ukrayna'nın Avropa İttifaqına daxil olması ilə bağlı danışıqların başladılmasına dair kompromis axtarmağa dəvət edib. Rusiya gecə saatlarında 7 şahid tipli pilotsuz uçuş aparatı ilə Ukraynaya hücum edib. Ukrayna silahlı qüvvələri 5 pilotsuz uçuş aparatını zərərsizləşdirməyə müvəffəq olub. Dnepropetrovsk və Xarkov vilayətlərində partlayışlar olub. Bundan əlavə Müharibə Araşdırmaları İnstitutunun məlumatına əsasən Rus qoşunları Avdiyevka istiqamətində müəyyən uğurlar əldə ediblər. Bununla yanaşı medianın məlumatına görə Rus qoşunları Baxmut yaxınlığında hücum əməliyyatlarını davam etdirərək irəliləyib. Ukrayna baş qərargahının məlumatına əsasən Ukrayna qoşunları Baxmutun cənubuna hücumlarını davam etdirir. Ukrayna prezidenti gündəlik müraciətində bildirib ki, bu həftə Ali Radar digər məsələlərlə yanaşı Ukraynanın Avropa İttifaqı ilə danışıqlara başlamasına hazırlıq üçün nə etməli olduğuna dair qərara səs verəcək. Yaponiya Ukraynaya 1 milyard dollarlıq humanitar yardımı əhatə edən 4,5 milyard dollar həcmində yardım paketi verəcək. Bu barədə Yaponiyanın baş naziri məlumat verib. Bu, Ukraynanın və iqtisadiyyatımızın bərpası üçün mühüm dəstəkdir. Yaponiya Ukraynanın və xalqımızın yanında qətiyyətlə dayanır. Biz ümumi qələbəyə yaxınlaşmaq üçün birlikdə işləməyə davam edəcəyik. Bu barədə Ukrayna prezidenti Volodymyr Zelenski sosial şəbəkədə Yaponiyanın qərarına münasibət bildirib. Qar və buzla əlaqədar Qudauri-Kobi hissəsində qoşqulu və yarım qoşqulu avtonəqliyyat vasitələrinin hərəkəti qadağan edilib. Digər növ nəqliyyat vasitələrinin hərəkəti sərbəstdir. Milli Ətraf Mühit Agentliyindən verilən məlumata əsasən, nəqliyyatın hərəkəti dayanmadan, yalnız qar uçqunundan mühafizə tunelləri ilə və patrul polisinin birbaşa nəzarəti və koordinasiyası ilə həyata keçiriləcək. Söhbət beynəlxalq əhəmiyyətli Mskheta Stepan Zminda Larsi avtomobil yolunun Qudauri-Postakobi hissəsində gedir. Xatırladıram ki, Gürcistanda eləcə də dünyada baş verən xəbərləri Azərbaycan dilində bir tv.gi saytında tanış ola bilərsiniz. Mən isə sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.